Bakının Yasamal rayonu Sərifzadə küçəsi 1-də məcburi köçkünlərin məskunlaşdığı yataqxanada güclü yanğın baş verib. Belə ki, yanğın binanın 3-cü, 4-cü və 5-ci mərtəbələrini əhatə edib. Binanın bir bloku tamamilə yanıb. Yanğın yerinə 4 yanğın söndürmə briqadası cəlb olunub. Yanğının digər evlərə keçməsinin qarşısını almaq üçün əlavə yanğın söndürmə briqadaları əraziyə cəlb edilib. Bina sakinləri hadisəni belə şərh ediblər. Bom burdan baş veribdi, bu tikilidən. Burdan verib balkonlara, balkonlar ondan sonra yanıbdı. Şükür Allah ki, sağ olsun, fevqaladan işçiləri halal olsun, çox operativ işlədilər. Neçə evin ziyan dəydi? Çox, 15-16 ev yanıbdı. Yasamal rayon icra hakimiyyətinin başçısı İbrahim Mehdiyev və qaçqın və məcburi köçkünlərlə iş üzrə dövlət komitəsinin sədri Əli Həsənov hadisə yerinə gələrək son vəziyyətlə tanış olublar. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə, ayrı-ayrı vətəndaşlara məxsus ümumi sahə 282 kvadrat metr olan mənzillər 101 kvadrat metr sahədə yanıb. Yanğın qısa müddət ərzində söndürülüb, mənzilləri keçməsinin qarşısı alınıbdır. Digər mənzillərin hamısı mühafizə olunubdur, yanğın yayılmasına imkan verilməmişdir. Binadan 3 nəfər sakin xilas olunmuşdur, 32 nəfər təxliyə olunmuşdur. 8 ədəd yanğın avtomobili cəlb olmuşdu yanğın yerinə. Əsas yanğın avtomobili. Sakinlərə ziyan dəymişdi, yəni xəsarət alanlar idi. Sakinlərdə amma yanğın söndürənlərdən xəsarət alan olmamışdır. Normal. Yəni köməksiz vəziyyətdə idilər, ancaq ki böyük yaşlılar, əsas yaşlılar. Yaşlıların çıxmasını müəyyən edirlər. İlahə Rzayeva, Təbriz Məhərrəmoğlu, Elvin Xəlil, Bölgə TV.